Salam, xoş gördük. APA TV-nin efirində hadisədən sonra bələdçiniz Əbülfət Baxşəldir. Həftə ərzində baş verən hadisələrə birgə nəzər salaq. Həyətdə oynayan 12 yaşlı uşağı ilan sancıb. Hadisə Ağdam rayonunda baş verib. Ağdamda 12 yaşlı uşağı ilan sancıb. Hadisə rayonun Sarcalı kəndində qeydə alınıb. Kənd sakini Priyev Canpolad Xasayoğlu həyətdə oynayarkən ilan onu sol ayağından sancıb. Canpolad Priyev təcili yardım avtomobili ilə Ağdam Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Çağırış verdilər, vaxtında getdik. Yardım göstərdik, sistem qoşduq, gətirdik, təhvil vermişik Ağdam rayon Mərkəzi xəstəxanasının acil şöbəsinə. Yenə də vaxtında nə lazımdır olunacaq, zərdab vurulacaq. Xəstəxanadan verilən məlumata görə xəstə üçün həyati təhlükə yoxdur. Naxçıvan şəhərində iki gənc göldə boğularaq ölüb. Faktla bağlı araşdırma aparılır. May ayının 10-da gecə saatlarında Naxçıvan şəhərində yerləşən Bazar Gölünün məhz gördüyünüz bu ərazisində iki gənc batıb. Səhərin erkən saatlarında Naxçıvan Muxtəsqası Fövqəladə Hallar Nazirinin əməkdaşları tərəfindən hər iki gəncin cansız bədəni sudan çıxarılıb, hazırda faktla bağlı araşdırma aparılır. Astara rayon Pensər kənd sakinləri olan 2005-ci il təvəllüdlü Fəttah Zəkəriyəyev və 2006-cı il təvəllüdlü Əli Mihrəliyev gecə saatlarında Bazar Gölünün ətrafına gedib. Məlum olmayan səbəbdən onlar suya düşüb və boğulublar. Bugün səhər saatlarından etibarən Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar Nazirliyinin əməkdaşları meyidləri sudan çıxarıblar. Hadisə yerinə Naxçıvan Muxtar Respublikası Prokurorluğunun və Daxili İşlər Nazirliyinin əməkdaşları cəlb ediliblər. Qeyd edək ki, hər iki gənc Naxçıvanda təhsil alırdı. Xətai rayonunda məşə tullantılar toplanan ərazidə meyit tapılıb. Bakı şəhərinin Xətai rayonunda açıq ərazidə 15 kvadrat metr sahədə məişət tullantıları yanıb. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Məlumata görə yanğın yerinin kəşfiyyatı zamanı bir nəfərin meyiti yanğın söndürənlər tərəfindən aşkar edilərək adiyyatı üzrə təhvil verilib. Ətraf ərazilər yanğından mühafizə olunub. Yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Qızılca diaqnozu ilə Şirvan xəstəxanasına yerləşdirilən 17 yaşlı qız ölüb. Daha ətraflı süjetdən tanış olaq. Hacıqabı sakin olan 17 yaşlı qız Qızılcadan ölüb. APA TV-nin Milmığan Bürosunun məlumatına görə, Hacıqabı rayonunun 2-ci udulu sakini 2007-ci təvəllüdlü Qarayeva Ayşə Eyvaz qızı gecə saatlarında qızılca diaqnozu ilə Şirvan xəstəxanasına yerləşdirilib. Vəziyyəti ağırlaşan 17 yaşlı xəstə Bakıya aparılarkən yolda ölüb. Mayın 8-də futbol üzrə Azərbaycan U16 liqasının hesabat turunda keçirilən Kəpəz-Qəbələ maçında baş vermiş insidentlə bağlı Gəncə şəhər polis idarəsinin müvafiq araşdırmalar aparılıb. Futbol üzrə Azərbaycan U16 liqasının hesabat turunda keçirilən Kəpəz-Qəbələ maçında xoşagəlməz hadisə baş verib. Gəncədə keçirilən qarşılaşmanın final fitindən sonra qonaq komandanın futbolçuları azarkeşlər tərəfindən döyülüb. İnsidentə səbəb isə maç zamanı Qəbələ futbolçularının təhqirə məruz qalması olub. Oyun başa çatandan sonra hər iki komandanın futbolçuları arasında gərginlik yaşanıb. Bu zaman meydana daxil olan 3 azarkeş futbolçulara və məşqçilərə hücum çəkib. Bu oyundan sonra futbolçularımıza qarşı müəyyən təzyiq olub, kiçik xəsarət alanlar var. Təbii ki, məsələ diqqətimizdədir. Bizim də yanaşı, eyni zamanda Gəncə hüquq mühafizə orqanlarının da diqqətindədir məsələ. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupundan bildirilib ki, hadisə ilə bağlı araşdırma aparılır. Qeyd edək ki, qarşılaşma Gəncə təmsilçisinin 2-0 hesablı qələbəsi ilə yekunlaşıb. Tərtərdə məktəbli məktəblini bıçaqlayıb. Hadisə nəticəsində məktəbli ölüb. Faktla bağlı Tərtər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 124.1-ci, yəni ehtiyatsızlıqdan adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Tərtərdə iki məktəbli arasında düşən dava onlardan birinin ölümü ilə nəticələnib. Hadisə Tərtər şəhər 2 saylı məktəb liseyinin qarşısında qeydə alınıb. Mübahisədən qısa müddət sonra məktəblilərdən biri huşunu itirib. Huşunu itirən məktəbli Tərtər rayon mərkəzi xəstəxanasına çatdırılsa da onu xilas etmək mümkün olmayıb. Tərtər şəhər 2 saylı məktəb liseyinin direktoru Gülarə Əkbərova baş verən dava haqqında məlumatlarının olmadığını deyib. Onun sözlərinə görə məktəbin 10-cu sinif şagirdi tənəffüsə çıxıb və geri qayıtmayıb. 2 saat dərs də iştirak eləyibdi. Tənəffüs zamanı gedib məktəbin çöl divarına pişik şəhid abidəsi var. Şəhid bulağı var üzrə. Şəhid bulağının su içməyə gedibdi. Sonra xəbər gəldi ki, zəng içəri vuruldu, şagird sinifə girmədi. Gəlməyəndə biz təşkilatçı Mavin, sinif rəhbəri maraqlanıb ki, şagird hardadır. Elə həmin vaxtı da xəbər verdilər ki, bəs şagird vəfat edibdi. Onu xəstəxanaya çatdırıblar.
Hadisəni törədməkdə şübhəli bilinən şəxsin Tərtər şəhər 5 saylı məktəbin şagirdi olduğu bildirilir. Baş prokurorluğun mətbuat xidmətindən bildirilib ki, mayın 6-sında Tərtər rayonu ərazisində iki məktəbli arasında baş vermiş mübahisədən qısa müddət sonra onlardan birinin huşunu itirməsi və aparıldığı xəstəxanada ölməsi faktı ilə bağlı araşdırma aparılır. Qeyd olunub ki, rayon prokurorluğunda cinayət məcəlləsinin 124.1-ci maddəsi ilə cinayət işi başlanıb, hazırda ibtidai istintaq aparılır. Ər həkim işləyən həyat yoldaşını bıçaqlayıb. Həyat yoldaşı tərəfindən ümumilikdə 14 bıçaq zərbəsi alan qadının vəziyyəti ağır olaraq qiymətləndirilib. Faktla bağlı araşdırmalar aparılır. Bakının Suraxanı rayonunda ailə məişət zəminində dava zamanı qadın bıçaqlanıb. Hadisə Əmirzan qəsəbəsində qeydə alınıb. 1973-cü il təvəllüdlü Balabəyova Arzu Bəxtiyar qızı əri ilə mübahisə zamanı bıçaqlanıb. Ona əri ümumilikdə 14 bıçaq zərbəsi vurub. Yaralı ağır vəziyyətdə Sabunçu tibb mərkəzinə yerləşdirilib. Onun vəziyyəti ağır olaraq qiymətləndirilir. Qeyd edək ki, Arzu Balabəyova Başxanov qəsəbəsində yerləşən özəl klinikaların birində həkim işləyir. Faktla bağlı araşdırma aparılır. Bərdədə qadın qohumu tərəfindən bıçaqlanıb. Faktla bağlı Bərdə rayon prokurorluğunda Cinayət Məcəlləsinin 29.120.1-ci, yəni qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanıb. Bərdədə qadın qohumu tərəfindən bıçaqlanıb. Hadisə rayonun Üzeyir Hacıbəyov küçəsində qeydə alınıb. 1991-ci il təvəllüdlü Səbuhi Məmmədov qohumu 1997-ci il təvəllüdlü Zəminə Məmmədovaya bıçaqla xəsarət yetirib. Qadın yaralı halda qaçaraq yaxınlıqdakı marketlərdən birinə daxil olub. Ətrafda olan insanlar qadına köməklik göstərib. Qadın təcili tibbi yardım avtomobili ilə Bərdə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Dərhal əməliyyata götürülüb. Hazırlar reanimasiyada müalicəsi davam etdirilir. Buradan gəldi. Mən kassada otururam. Gəldi, uzandı kassanın üstünə. İndi yəqin ki, kömək istəyirdi. Biz də köməklik göstərdik, skoru çağırdıq. Gəldilər, apardılar. Harasında xəsarət almışdı? Boğazından. Bərdə rayon prokurorluğundan bildirilib ki, mayın 10-u saat 11 radələrində Bərdə rayon sakini 1997-ci il təvəllüdlü Zəminə Məmmədovaya xəsarətlər yetirilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı 1991-ci il təvəllüdlü Səbuhi Vəliyevin şəhərin Üzeyir Hacıbəyov küçəsi ərazisində bıçaqla xəsarət yetirərək qohumu Zəminə Məmmədovanı qəsdən öldürməyə cəhd etməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Bərdə rayon prokurorluğunda Cinayət Məcəlləsinin 29.120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Səbuhi Vəliyev iş üzrə şübhəli şəxs qismində tutulub. Cinayət işi üzrə ibtidai istintaq davam edir. Torpaq sahəsinə malqara girir deyə iki nəfəri öldürdü. Hadisə Şəki şəhərində baş verib. Daha ətraflı sujetdən tanış olaq. Şəki rayonu Baş Şabalıq kəndində iki nəfər odlu silahla qətlə yetirilib. APA TV-nin əldə etdiyi məlumata görə qətlə yetirilən 58 yaşlı Azər Sədoğlu Sədiyev və 67 yaşlı İsrafil Əhmədiyi oğlu Məmməd Soya məxsus malqara hadisəni törətməkdə şübhəli bilinən 59 yaşlı Namiq Əbil oğlu Məmmədova məxsus torpaq sahəsinə girib və təsərrüfata ziyan vurub. Bu da qohumluq əlaqəsi olan şəxslər arasında mübahisəyə səbəb olub. Daha sonra Namiq Məmmədov ov tüfəngi ilə əvvəlcə İsrafil Məmmədsoyu, ardınca isə Azər Sədiyevi güllələyərək öldürüb. Qoyun keçibdi, o da qoyunu çatmana deyibdi, çıxarsın deyib də, yiyir də, qoyunu də, yiyir, ot. Bu, burası, bu, burasını da çağırıb, otur. Mən gəlib elə oturmuşdu, burası sayısızdı, elə 5 dəqiqə keçmədi ki, mən çıxdım, mən yola saldı, çıxdım, aşağı düşəndə, Fəncə açıldı. Heç inanmadım. Biraz da getmişdim, dedilər ki, biz Azər vurdu. Qayıtdım mən gələndə, ucə gecə oldu. Hadisədən sonra Namiq Məmmədov ov tüfəngi ilə özünü vurmağa cəhd edib. Hazırda o, Şəki rayon mərkəzi xəstəxanasında müalicə olunur. Faktla bağlı Şəki rayon prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlayıb. İndi isə keçək həftə ərzində baş verən qəza xəbərlərinə. Yasamal aşırımında idarə etməni itirən maşın dərəyə aşıb. Qəza nəticəsində 4 nəfər yaralanıb, 1 nəfər isə ölüb. Şəmkirdə bir nəfərin ölümü, 4 nəfərin xəsarət alması ilə nəticələnən ağır yol qəzası baş verib. Hadisə Gedəbəy Şəmkir avtomobil yolunun Yasamal adlanan ərazisindən keçən hissəsində qeydə alınıb. Dəhşətli yol nəqliyyat hadisəsi Yasamal aşırımı adlanan ərazidə qeydə alınıb. Hərəkətdə olan Nissan minik avtomobili idarə etmədən çıxaraq gördüyünüz bu dərəyə aşıb. Minik maşın təxminən 400-500 metr dərəyə düşüb.
Gördüyünüz kimi minik maşını tamamilə yarar sağa düşüb. Dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri cəlb olunub. Xilas edicilər tərəfindən avtomobildən 4 nəfər çıxarılaraq xəstəxanaya yerləşdirilib. Bir nəfər isə hadisə yerində dünyasını dəyişib. Qəza zamanı 2007-ci il təvəllüdlü İlkin Həbiboğlu Rızayev hadisə yerində dünyasını dəyişib. Xəsarət alanlar Şəmkir rayon mərkəzi xəstəxanasına çatdırılıb. Onların vəziyyəti orta ağırdır. Samalda baş vermiş avtoqəza nəticəsində 5 nəfər xəstəxanamıza daxil olmuşdur. Onlardan biri 3-4 yaşında uşaq, bir nəfər də ölü vəziyyətdə gəlmişdir. Qalan şəxslər isə müxtəlif bədən xəsarətləri almışdılar. Gələn kimi biz xəstələrə yardımlar göstərdik və onların xəsarətlərinə müvafiq olaraq Gəncə şəhərinə, xəstəxanaya, müalicə və müayinəyə göndərdik. Faktla bağlı Şəmkir rayon polis şöbəsində araşdırma aparılır. Bakıda iki qadın yolun əks tərəfinə keçmək istəyərkən onları Kia markalı avtomobil vurub. Qəza onlar Şadlıq evindən çıxarkən baş verib. Hadisə nəticəsində bir nəfər ölüb, bir nəfər isə ağır yaralanıb. Bakıda toydan çıxan qadınları avtomobil vurub. Hadisə Nizami rayonunda Bəkir Çobanzadə küçəsində baş verib. 1959-cu il təvəllüdlü Bağırova Kəmalə Həmid qızı və 1961-ci il təvəllüdlü Əfəndiyeva Gülalə Oktay qızı Şadlıq evindən çıxaraq yolun əks tərəfinə keçmək istəyərkən onları Kia markalı avtomobil vurub. Piyadalar ağır vəziyyətdə Sabunsu tibb mərkəzinə yerləşdirilib. Həkimlərin müdaxiləsinə baxmayaraq 1961-ci il təvəllüdlü Əfəndiyeva Gülalə Oktay qızı xəstəxanada ölüb. Faktla bağlı Nizami rayon polis idarəsində araşdırma aparılır. Binəqədi rayonunda Toyota Prius markalı avtomobil piyadanı vurub. Sonuncu aldığı xəsarətlərdən xəstəxanada ölüb. Faktla bağlı cinayət işi başlanıb. Bakıda Toyota Prius qadını vuraraq öldürüb. Lentas xəbər verir ki, hadisə paytaxtın Binəqədi rayonu ərazisində qeydə alınıb. Orxan Həsənov idarə etdiyi Toyota Prius markalı avtomobillə piyada Xoşqədəm Həsənovanı vurub. Piyada aldığı xəsarətlərdən xəstəxanaya yerləşdirilsə də həyatını itirib. Faktla bağlı cinayət işi başlanılıb. Bakıda 4 nəfər kişi zəhərlənib. Daha ətraflı süjetdən tanış olaq. Səbail rayonu ərazisində yerləşən oteldə zəhərlənən digər 2 nəfərin son durumu açıqlanıb. Bu barədə kliniki tibbi mərkəzdən məlumat verilib. 2 nəfər kişi cinsli şəxs zəhərlənmə şübhəsi ilə kliniki tibbi mərkəzinin toksikologiya şöbəsinə qəbul edilib. Onlara ilkin tibbi yardım göstərilib. Vəziyyətləri ağır, stabildir. Hazırda lazımi tibbi müdaxilələr davam etdirilir. Baş prokurorluğun mətbuat xidmətindən bildirilib ki, hadisənin baş vermə şəraitinin, eləcə də zərər çəkmiş şəxslərin ölüm və zəhərlənmə səbəbinin müəyyən edilməsi məqsədi ilə müvafiq ekspertizalar təyin edilib. Habelə digər zəruri prosessual hərəkətlər icra olunub. Mayın 6-sında paytaxtın Səbai rayonu ərazisində yerləşən İAŞ obyektlərindən birində 2 nəfərin ölməsi, 2 nəfərin isə zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdirilməsi faktı ilə bağlı Səbai rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, oteldə 2024-cü ilin mayın 5-dən 6-sına keçən gecə 4 kişi zəhərlənmə diaqnozu ilə bir sayılı şəhər kliniki xəstəxanasına çatdırılıb. Onlardan ikisinin həyatını xilas etmək mümkün olmayıb. Ölənlərdən birinin Astara Gömrük İdarəsinin əməkdaşı, digərinin isə hərbçi olduğu deyilir. Hadisəyə qida və ya psixotrop maddələrin səbəb olduğu iddia olunur. Orxan Aslan, APATV. Zaqatala şəhərində yerləşən İAŞ obyektində baş verən kütləvi qida zəhərlənməsi baş verib. Ümumilikdə 40 nəfər Zaqatala rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə müraciət edib. Zaqatalada dönərdən kütləvi zəhərlənmə baş verib. Axşam saatlarında rayonun Mosul kənd sakini, 1987-ci il təvəllüdlü Aynur Məmmədova və onun iki övladı, 2009-cu il təvəllüdlü Ravil Məmmədov və 2012-ci il təvəllüdlü Ruslan Məmmədov zəhərlənmə əlamətləri ilə Zaqatala rayon mərkəzi xəstəxanasına müraciət ediblər. Müayinə zamanı ana və övladlarının dönər yedikdən sonra səhhətlərində narahatlıq yarandığı məlum olub. Daha sonra Azərbaycan Müəllimlər İnstitutunun Zaqatala filialının da iki tələbəsi toyuq ətindən hazırlanmış dönərdən zəhərlənərək Zaqatala rayon mərkəzi xəstəxanasına müraciət ediblər. Ümumilikdə 5 nəfərin dönərdən zəhərləndiyi məlum olub. Zəhərlənənlərdən 5-i uşaq, 8-i qadın, 2-si kişidir. APATV-nin Şimal Qərb Bürosunun əldə etdiyi məlumata görə, zəhərlənən şəxslər Zaqatala şəhərində müxtəlif dönərxanalarında hazırlamış dönərlərdən istifadə ediblər. Bu gün 200 dənə dönər satmışıq. Yəni Allah'a şükür belə bir problem olmamışdı indiyə kimi. Rayonda tanınmış, təmiz iş görən dönərlərdən biriyik. Hər gün toyuğu da burada Qədiroğlu şirkəti var, onlardan götürürük. İminlə şirkət, yəni toyuqla bağlı problem olubdur. Onu da götürdüyümüz yer bilinir, ünvanı bilinir, araşdırılıb inşallah ki, axırına çıxıləsik necə lazım. Bütün işçilər, bütün yəni kollektiv hamı dönərdən də yeyibdir. Mən özüm də biraz qabağı yeymişəm ki, baxım, həqiqətən nə ola bilər deyə.
Yəni işçilər də mən də hamımız yemişik. İnşallah ki başqa şey olar. Yəni sizdə heç bir problem yoxdur? Yoxdur, Allah şükür. Özünüz gördüyünüz kimi ayaq üstə dayanmışıq. Nə bala zərərli? Dönər yiyirlər. Nə dönər yiyirlər? Mən toyuğun deyirəm. Harda yiyirlər? Ha, bazarın içində. Faktla bağlı müvafiq qurumlar tərəfindən araşdırmalara başlanılıb. Ağdaşda iki mərtəbəli mağazada yanğın baş verib. Ətraflı süjetdən izləyək. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Ağdaş rayonu Yeni Yaşayış massivi adlanan ərazidə mağazada yanğın baş verməsi barədə məlumat daxil olub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən yanğının vətəndaşa məxsus ümumi sahəsi 800 kvadrat metr olan 2 mərtəbəli tikinti materialları mağazasının ərazisində baş verdiyi və yayılma riskinin yüksək olduğu müəyyən edilib. Fövqəladə Hallar Nazirliyinin qüvvələrinin çevik müdaxiləsi sayəsində baş verən yanğın genişlənməsinə, o cümlədən ətraf ərazilərə yayılmasına imkan verilmədən qısa müddətdə söndürülüb. Yanğın nəticəsində tikinti materialları mağazasının ərazisində sahəsi 100 kvadrat metr olan anbarın yanar konstruksiyaları və içərisində olan tikinti malları 100 kvadrat metr sahədə yanıb. Mağaza, mağazanın qarşısında yığılmış tikinti malları və bitişik tikilmiş ümumi sahəsi 100 kvadrat metr olan avtomobil ehtiyat hissələrinin satışı mağazası yanğından mühafizə olunub. Naxçıvanın Babək rayonunda fərdi yaşayış evində yanğın baş verib. Didivar kəndində fərdi yaşayış evini yandıran kənd sakini Nürəddin Allahverdiyev hadisədən 3 saat sonra vəfat edib. İlkin məlumata görə o, tüstüdən zəhərlənib. İndi isə keçək həftənin məhkəmə xəbərlərinə. Bakı Şəhər Halqası Əməliyyat Şirkətinin keçmiş rəisi Çingiz Mehdiyevin cinayət işi üzrə məhkəmə prosesi davam edir. Sonuncu prosesdə təqsirləndirilən şəxs ifadə verib. 2015-2020-ci illərdə Bakı Şəhər Halqası Əməliyyat Şirkətinin İrman Əməliyyatları Şöbəsinin rəisi işləmiş Çingiz Mehdiyevin cinayət işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə təqsirləndirilən şəxs ifadə verib. Çingiz Mehdiyev ifadəsi zamanı həyat yoldaşının ona qarşı əsassız ittihamlar irəli sürdüyünü deyib. Stat. Amerikada banklarda işləmişəm. İşlədiyim müddətdə heç zaman pozuntulara yol verməmişəm. Maliyyə sektorundan ayrılandan sonra avtomobil idmanı sahəsinə keçdim. Pilot Akademiyasının yaradılması barədə layihəm vardı. Bu layihə ilə bağlı o zamanki Gənclər və İdman Naziri Azad Rəhimovla görüşdüm. Nazir layihəni bəyəndi. Daha sonra dedi ki, bu layihənin büdcəsini hazırla. Yarışın keçirilməsi üçün xüsusi məhsullar alınmalı idi. Bu məqsədlə direktor Arif Rəhimov və satın almalar üzrə direktor Zaur Məlikəstanovla birlikdə xaricə getdik. Həmkarlarımızla görüşdük. Geri qayıdandan sonra məhsulların satın alınması üçün 90 milyon manat vəsait ayrıldı. Bəzi məhsulların alınmasında çətinlik yaranmışdı. Mənə maraqlıdır ki, prokurorluğun mütəxəssisləri 389 min manat yeyintini necə hesablayıblar? 9 il əvvəl olan yarışa alınmış malların dəyəri necə hesablanıb? Sitatın sonu. Növbəti məhkəmə prosesində təqsirləndirilən Çingiz Mehdiyev məhkəmənin suallarını cavablandıracaq. Proses iyunun 3-də davam etdiriləcək. Dəstə qrup qohumun evinə uğurluğa girən şəxs saxlanılıb. Ətraflı sürətdən tanış olaq. Lənkəran rayonunun Liman şəhəri ərazisində yerləşən evlərdən birindən 8 min Amerika dolları və 930 min Rus rublunun oğurlanması ilə bağlı polisə məlumat daxil olub. Lənkəran şəhər rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri tədbirlərlə əməli törətməkdə şübhəli bilinən Rahim Əkbərov, Elşən Mirzəzadə Bakı şəhərində və Rövşən Nuruşov Saatlı rayonunda saxlanılıblar. Araşdırma zamanı məlum olub ki, dəstənin digər üzvlərinə həmin evdə küllü miqdarda pulun olması barədə məlumatı zərər çəkənin qohumu Rahim Əkbərov verib. Araşdırmalar davam etdirilir. Sumqayıtda evdə fərdi təhsil məktəbi barəsində cinayət işi başlanıb. Daha ətraflı sujetdən tanış olaq. Sumqayıt şəhər evdə fərdi təhsil məktəbində yol verilən qanunsuzluqlar barədə vətəndaş müraciəti əsasında şəhər prokurorluğunda araşdırma aparılıb. Araşdırma zamanı həmin təhsil müəssisəsinin vəzifəli şəxsləri tərəfindən 2018-ci ilin sentyabr ayından 2023-cü ilin sentyabr ayına dək olan müddətdə faktiki olaraq əmək funksiyalarını icra etməyən müəllimlər tərəfindən tədrisin aparılmasına dair rəsmi sənədlərə bilə-bilə yalan məlumatların daxil edilərək əsassız olaraq əmək haqqı ödənilməsi və digər yollarla ümumilikdə 250 min manatdan artıq pul vəsaitinin mənimsənilməsi və israf olunmasına əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 179.3.2 küllü miqdarda mənimsəmə və 313-cü vəzifə saxtakarlığı maddələri ilə cinayət işi başlanaraq istintaq aparılır. Mövlam Şıxəliyev və digərləri barəsində olan hökmdən verilmiş kasasiya şikayəti və prokurorluğun protesti ilə bağlı məhkəmə prosesi keçirilib.
Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin Baş İstintaq İdarəsinin rəisi General-Mayor Mövləm Şıxaliyev və digərləri barəsində olan hökmdən verilmiş kassasiya şikayəti və prokurorluğun protesti ilə bağlı məhkəmə prosesi keçirilib. Ali məhkəmədə keçirilən prosesdə qərar qəbul olunub. Apellyasiya instansiyasının qərarı qüvvədə saxlanılıb, prokurorluğun protesti təmin edilməyib. Qeyd edək ki, General-Mayor Mövləm Şıxaliyev küllü miqdarda əmlak əldə etmə məqsədi ilə mütəşəkkil dəstə tərəfindən hədə-qorxu ilə tələb etmə, sübutları saxtalaşdırma, qabaqcadan əlbir olan bir qrup şəxs və ya mütəşəkkil dəstə tərəfindən rüşvət almada ittiham olunur. Bakı Hərbi Məhkəməsinin hökmü ilə Mövlan Şıxaliyev 12 il, İstintaq İdarəsinin rəis müavini 1-ci şöbənin rəisi Yasin Məmmədov 10 il 6 ay, İstintaq İdarəsinin 2-ci şöbənin rəisi Polkovnik Vüsal Ələkbərov 12 il 6 ay, İstintaq İdarəsinin metodiki yardım və kriminalistika şöbəsinin rəis müavini Sahib Ələkbərov isə 8 il azadlıqdan məhrum edilib. Mövlan Şıxaliyevin general rütbəsindən məhrum edilməsi üçün prezidentə təqdimat göndərilməsi barədə qərar qəbul olunub. Prezident İlham Əliyev Mövlan Məhəmməd İsmayıloğlu Şıxaliyevin general-mayor ali hərbi rütbəsindən 3-cü dərəcəli vətənə xidmətə görə ordenindən, vətən uğrunda və hərbi xidmətlərə görə medallarından məhrum edilməsi barədə sərəncam imzalayıb. İmişlidə 10 yaşlı Rasim Xankiyevin itkin düşməsi ilə bağlı başlanan, sonradan dayandırılan cinayət işi üzrə icraat yenidən bərpa edilib. Bu barədə APA-ya hüquq müdafiəçisi Samir Zeynalov məlumat verib. O deyib ki, Xankiyev Rasim Vasifoğlunun 26 dekabr 2023-cü il tarixində müəmmalı şəkildə itkin düşməsi faktı ilə bağlı ötən həftə İmişli rayon prokurorluğunda cinayət işi üzrə icraatın dayandırılması haqqında qərar qəbul edilib. Stat. Qərardan məhkəməyə şikayət vermək nəzərdə tutulurdu. Lakin mayın 10-da İmişli rayon prokuroru Valeh Səmədovun qəbulunda olduğumuz zaman icraatın təzələnməsi haqqında qərar qəbul edildiyini öyrəndik. Elm və Təfəkkür Universitetinin prorektoru Dariyel Əhmədovun öldürülməsində təqsirləndirilən Müşfiq Atakişiyev, Dəyanət Quliyev və Samir Quliyevin cinayət işi üzrə məhkəmə prosesi yekunlaşıb. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Siyavuş Hacıyevin sədrliyi ilə keçirən prosesdə hökm elan olunub. Hökmə əsasən Müşfiq Atakişiyev, Dəyanət Quliyev və Samir Quliyevin hər biri 14 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, dövlət ittihamçısı Müşfiq Atakişiyev, Dəyanət Quliyev və Samir Quliyevin hər birinin 15 il azadlıqdan məhrum edilməsini istəyib. Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat nəticəsində həbs edilən IŞİD terror təşkilatının üzvü kimi terrorçuluğun maliyyələşdirilməsi cinayət əməllərini törətməkdə təqsirləndirilən Mircəlal Salahov və onun əmsi oğlu Mircəvad Salahovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Siyavuş Hacıyevin sədrliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökmə əsasən Mircəlal Salahov və Mircəvad Salahovun hər biri 10 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Geridə qoyduğumuz həftə ərzində yaşanan hadisələrə bir daha nəzər saldıq. Çalışın hadisələrdən uzaq olun. Gələn həftə eyni zamanda, eyni məkanda hadisədən sonra görüşərik.